Könüllü olarak 1-ci Qarabağ müharibəsində xüsusi təyinatlı dəstədə döyüşmüş 2-ci qrup Əlil Qazi Elşad Quliyev 50-liyin təyini mərkəzi qarşısında tək adamlıq aksiya keçirib. O bildirir ki, keçirilən həkim komissiyası tərəfindən əlilliyi ləğv edilib. Baş nahiyəsindən travma almış olan qazi qeyd edir ki, onu yoxlayarkən heç bir xüsusi tibbi avadanlıqdan istifadə edilməyib. Yalnız vizual baxış keçirilərək belə qərara gəlinib. Təfərrüatlar video reportajda. Quliyev Elşad Elbrus oğlu. Dünən iki gündür dalva-dalma, get Gəncəyə, gəl bura. Gedib bütün sənədlərimi, hamısını yığıb gətirmişəm. Bugün baxırlar sənətə, deyirlər, sən saf sağlamsan. Döyüşü açıq deyir də, deyir, döyüşürsən özün üçün döyüşürsən, ma belə hərəkətlər eləmə. Mən də bir günləri qısa və konkret, Allahın izni ilə birinci gündə olacağım prezident aparatının qabağında, sağ-salamat evimə, eşiyimə geçsəm, Ali Baş Komandana 44 gün yanında olan əskərlər bir gün zulümlar içindədir. Hamısı da orada oturubdular, irin qan içindədirlər. Ali Baş Komandan, üzümü sizə tuturam. Bir kişinin oğlu kimi bunu sizə mən demək istəyirəm ki, Azərbaycan vətəndaşlığından imtina edirəm. Məni Ermənistan vətəndaşlığına, qırdığım ermənilərin üstünə göndərin. Qoyun kişi kimi ölüm belə. Belə şərəfsiz ölmək istəmirəm. Sənin erməni məmurlarının içində. Zırt deyirsən polis göndərir. Polis mənim elə bil balam, qardaşım. Bizi nə ilə qorxudurlar? Birinci gün olacağım sizin yanınızda, Allah'ın balalarımla, üç əskərlə bir yerdə. Belə şərəfsizlik olmaz, adınıza birbaşa ləkə gətirirlər sizin. Sizin xanımızın və özünüzün adınıza böyük ləkələr gəlir. O bu gördüyünüz bu məntəqədən, hamısı oturublar irin qan içində burada. Mənim ayrı nə deyilə sözlərim olsun bunlara. Mənim Sahil Babayevin vaxtından verilən bütün sənətlərimin hamısını deyirlər parşibidir. Çünki mən bir manat verib almamışam. Mənim çıxıb deyən ki, yığışdırın bu Moskvada orada burada düşən Qarabağ əllərini. Yığışdırın bu parşibı şərəfsizləri. İndi bugün məni kimi oğlanların başına gətirirlər. General Hikmət Mirzəyevin əskəri olmuşam. 44 günə dağıdan əskəri olmuşam. Bizim hər birimizin payımız var. Generalın da solunda, prezidentin də solunda. Sizi ant verirəm dədənizin görün, ay prezident. Bunların əlindən gəlin, bunların həmzəm qırın. Mənim artıq danışaq sözüm yoxdur. Danışıram, mənim içim özümdən çıxır. Oturdurublar orada həkimləri. Hamısının balaları idin qan içindədirlər. Hamıya da yox deyirlər. Gözümün qabağında ki, qısası olmayanlar atqazlar yazırlar. Ma atqaz yazır, mənim balam nəyisin? Bu neçə günlərdə nəyisin, neçə aylarda? Çıxın onu ma deyin. Hər şey şəffafdır deyirsiniz. Ali Baş Komandan deyirsiniz özünüz, amma heç nə şəffaf deyil. Şəffaf olacaq, məmurlar şərəfsizləri yığışdırarsınız. Ondan sonra şəffaf olacaq. Belə şəffaf heç nə getmir. Birbaşa özüm Ali Baş Komandana tutub deyirəm. Ali mən deyilə sözüm yoxdur. İrin qan içindədir sən baba yapışdırdıqları. Budur mənim sözüm. Rəşad bəy, bax siz getdiniz komissiyaya girdiniz. Sizi necə yoxladılar, necə o travmaları müəyyən etdiniz? Girdim komissiya, əlini tut belə, o biri əlini tut belə, fisiyosən sağlamsan çıx otaqdan. Budur, ayrı söz yoxdur bunlarda. Nə müayinə eləmirlər, nə keçirtmirlər, heç bir müayinələri yoxdur. Mən bir də indi qayıdacam Gəncəyə, bir də gələcəm birinci gün mən bura. Mən nətər eləyim, belə şərəfsiz ölkə oldu bu yanı bu ölkə. Bir də izah eləyirəm, kişinin oğlu kimi məni deportasiya eləyim balalarımla bir yerdə qırdığım Ermənistan Respublikasına. Qoy gedim şərəflə ölüm. Nətər üçün erməni bayrağını yerə saldı məni kimi oğlanların hesabına. Sorusun general leytinatdan. General leytinat verdiniz, Hikmət Mirzəyev. 772 spesnazın komandiri, indi olu xüsusi təyinatın komandiri. Mən ondan sorusun, 80 neçə kilo çəkimdən düşmüşəm indi 48 kiloya. Bu qədər qardaş mənim sözüm. Rəşad bəy, baxın, bu travma alan şəxsləri MRT və digər belə deyə, avadanlıqlardan keçirməlidir. Heç nədən də keçirtmirlər. Heç nədən keçirtmirlər. Gən özüm Ali Baş Komandana tuturam. Göndərin, görün bir dənə sizin əskərinizi nədən keçirtdilər. Heç kimi də heç nədən keçirtmirlər, qardaş. Kimin pulu var, eyni hamam, eyni tazdır. Kimin pulu var, sənəti var. Kimin pulu yoxdur, mənim kimi bədbaxtdır. Birinci gün Allah qoysa Sosial Müdafiə Nazirinin qabağında balalarımla bir yerdə dağıraq, özümüzü yandıraq, deyəsiz acizlikdir, öldürək acizlikdir, bu şərəfsiz ölkədə buradayıq, yaşamaq olmur, olmur yaşamaq, belə şərəfsiz millətin içində olmur yaşamaq, İraq yaxşılarından çox şərəfsizləşdilər bunlar. Bu qədər. Sənətləri zəhmət edin, göstərin, bunlar neçənci ildə alınmış sənətlərdir?
Qardaş, sənədlərimin hamısı buradadır. Hamısı buradadır. Nazirin verdiği fəxri fərmanlar. Hamısı nə varım, yerə düzün bura. Bax, belə düzəcəm, görün. Ali başkomandan, bax, əskərin gör nə varır. Gör nə varır, bax, yerə düzür. Bax, bax, hamısını düzəcəm yerə. Düzəcəm yerə, qoy baxsın. Qoy baxsın qazilər cəmiyyətinin sədirləri. Qoy baxsınlar, gəlin soxun gözünüzə hamısını. Bax, baxın, orada yer yoxdur bizə. Baxın, hamısına baxın. Bax, budur, bax, budur, sənin əskərinin günü budur. Budur, döşümə döv yumruq dediyin əskərlərin budur sənin. Ali, neyiniyək biz? İntihar edək özümüzü. İntihar edək, Ermənistana deportasiya edin, deportasiya. Deportasiya, qırdığım erməninin deportasiya. Qoy gedim şərəfli ölüm. Sen belə nakişi kimi ölməkdən, acından ölməkdən. Belə ölüm istəmirəm, gedim qoy orada ölüm. Demişdir bu an, əskərinizə qoyduğunu hörmətə tutunur. Allah sizin balalarınızı mənim balalarımla pis günlərə salsın. Mənim balalarımın haqqını yiyən uğraşlar, şərəfsizlər. Oturun, məmurlar qoy, kəssinlər özlərini. Oturun. Bunlar komissiyaların sənətləridir. Hamısı komissiyaların sənətidir. Hamısı, bax bu verilən Azərbaycan Respublikasının Müdafiə Nazirinin, Səhiyyə Nazirinin sənətləridir. Bir maddiyyələr bunların hamısı farşivıdır. Danışam mənim için Allah bunları lənət edin. Özünüzü toplayın. Lənət edin. Allah bunların lənət edin olsun. Hamısına bax belə. Budur, bax, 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 bax. Bu sənəti deyirlər farşivıdır. Bax budur, bu sənət deyirlər farşivıdır. Ali hansını göstərək? Hansını? Baba bu sənət deyir farşivıdır. Hərbi həkim komissiyasının müdafiə zamanı aldığı travmalar farşivıdır. Ali başkomandan üzümü sağa tutub deyirəm şəxsən. Heç kim Allahdan başqa heç kimlə çəkinmirəm. Qeyrət olsun bu millətin məni qəbul eləsin sənin məmurların. Yoxdur qeyrət sənin məmurlarında. Əlini döşünə vurub bütün şüşanı gəzirsən. Bizim şotumuza, amma biz bir gün ağlayırıq əmimizdə, balalarımızla. Qoyduğunuz hörmətlər bax bulardı, hamısı bulardı. Əksən olsun, əl salacam bir gündən sonra sizə. Sizin məmurlarınızı əl salacam. Sizsiniz, deyirlər bu Ali Başkomandanın verdiyi qərarlardır bu. Ona görə üzümü sizə tutub deyirəm. Bəlkə siz məni sağırasınız, qeyrətiniz olsun. Ali, heç nəsən. Düz balalarımı da götürüb gətirəyəm. Bu Azərbaycanda olmayan şey, balalarım da özünü yandıracaqdır burada. Gedək qardaşlar, gedək qadınım. Hörmətli izləyicilər, gördüyünüz kimi Gəncə şəhərindən gəlmiş 2-ci Qarabağ müharibəsi veteranı hazırda Respublikəlilərin bərpa mərkəzi və onlara bir əlliyinin təyin olunması, təyin etmə mərkəzində vətəndaşa, yəni 1-ci Qarabağ müharibəsi əlinə imtina verilibdir. İmtina səbəbi isə vizual baxış zamanı həyata keçirilən komissiya nəticəsində verilibdir və vətəndaş da qeyd edir ki, onun bütün belə deyək almış 50 dərəcəsi onun aldığı travmalardandır. Adını qazi sayan insanlar qorxur. Qorxurlar ailəsindən, uşağından. Heç kim çıxıb sözünü demir. Bax bura dolu qazidir. İçəridə 500 qazi var. Allahın nə olsun bunların 99%-ına da mən oğlanın şübhəsi var. Girdirmə qazilərin hər şeyi var. Kişilər evində mundan olubdular. Bir dənəsinin İmkanı yox, deyə imkanı. Sizdən, bax, əvvəllər öncə də çıxışlarımız olurdu ev məsələsindən bağlı. Hazırda o vəziyyət necədir? Elə ali başkomandanam onu da demək istəyirəm. İdin qanları olsun, istəmirəm. Üç otaqlı madürən ev verir, bugün əlimdən mənim kağızımı alır, sənədimi alır. Gör, hansı devlət qur, nə cür devlət qurursunuz? Nə cür? Belə devlət qururuq, belə yaşayırıq, üç dənə balamı verəcəm, şəhid verəcəm. Belə verəcəyik biz. Məşğul olun, ey məmurlarınızla məşğul olun, mənə də davab deyin şəxsən. Siz Elşad Quliyevi dinlədiniz, onun problemlərini dinlədiniz. Mənim özüm də bayaqların jurnalist olaraq içərdə idim. Orada çox dəhşətli səhnələr baş verir. Epilepsiya xəstələri yıxılır, ancaq buna baxan yoxdur. Barmaq olmayan vətəndaşların əlliyi kəsilibdir. Əlli olan, qısası olmayan vətəndaşların əllikləri kəsilib.
və demək olar ki, əraziyə həmən o əyrilən, təyin olunan yerinə küllü miqdarda, yəni çoxlu sayda polis nəfərləri təhkim olunubdur. Ay, heç nə demirəm. Erməni milləti sizdən şərəflidir, ay şərəfsizlər. Bütün məmurlar başda olmaqla hansı şərəfsizdirlər. Bir dənə şərəf ləyəqət deyilən Azərbaycanda məmur görmürəm. Bir belə tutusunuz, soxusunuz səri, türmələrdə kral kimi yaşayırsa məmurların, tutduğun məmurlar. Bir gözün aç, bax camada. Bax camada gözün aç, belə olmur. Çinənə döymə, yumruq demə. Hamımız 44 gün boyunda yattık senin. Bugün budur mu bize koyulan hürmet? Budur mu bize koyulan hürmet? Allah'tan size ancak senin memurlarına lanet diliyorum. Edebilenlerin lanetlerini diliyorum. Ermenistan'a deportasyonun kırdığım Ermenistan'a. Gedim orada şerefli ölüm. Ben acından ölmek istemiyorum. 50 tane kanala bu. Hörmətli izləyicilər, biz izlədiyinizə görə hərinizə təşəkkür edirik. Bu videonu bəyənib və paylaşmağı unutmayın ki, qazinin fəryadını daha çox adam duya bilsin, görə bilsin. Bəlkə kimlərsansa dövlət orqanları görüb bir tədbir görərlər. Həqiqətən də burada Ərlərin Bərpa Mərkəzində vəziyyət çox çətindir. Çox çətindir. Sadəcə elə bir yerdə komissiya salıblar ki, biz onu canlı yayım edə bilmirdik. Belə çəkə də bilmirdik, çünki telefonlarımızı polislər əlimizdən ala bilərdilər hər an. Ona görə də biz məcbur qaldıq ki, canlı yayım edək, o da podval olduğuna görə həmən yer, orada da canlı yayıma girmək qeyri mümkün idi. Qarabağ qazisi etiraz edəndən sonra, axırı ki, vəzifəli şəxslərdən bir nəfər gələrək onu içəriyə apardı.